İlk növbədə Müzaffər Ali başqovandan başda olmaqla qəhrəman Azərbaycan xalqını təbrik etmək istəyirəm. Bizim qəhrəman şəhidlərimizin ailələrini təbrik etmək istəyirəm. Bizim qəhrəman qaziləri təbrik etmək istəyirəm, onlara can sağlığı arzuluyuram. Veteranlarımızı təbrik etmək istəyirəm. Mən qəhrəman Azərbaycan əskərini, zabitini, generalını təbrik etmək istəyirəm. Onlara Can sağlığı və xidmətlərində uğurlar arzuluyuram. Silahlı qüvvlər günü ərəfəsində Azərbaycan Respublikasının müdafiə naziri general polkovnik Zakir Həsənov Real TV-yə müsahibə verib. Müsahibədə Müzəffər Əli başkomandanın rəhbərliyi altında ordunun 44 günlük vətən müharibəsində göstərdiyi rəşadətdən ətraflı bəhs edilib. 44 günlük müharibədə Azərbaycan döyüşçüsü əsil döyüşdə özünü böyümük miqyaslı döyüşdə necə göstərdi? Azərbaycan ordusunda keçirilən islahatlar. Mühtəram cənab prezident tərəfindən. Ə, Azərbaycan ordusunun silahlanması. Gecə gündüz təlimləri. Yəni bunların hamısının nəticəsi olaraq Azərbaycan ordusunun hissə və birləşmələri, yəni Azərbaycan əskəri, Azərbaycan zabiti döyüşlərdə yüksək peşəkarlığı nümayiş etdi. Yuşay vətənpərvərliyi nümayiş etdi və biz nəticəsini bilirik. Bu gün, eee, belədiya bütün dünya Azərbaycanın Azərbaycan silahlı qüvvələrinin ali başkomandanının rəhbərliyi ilə bu vətən mühafizəsində həyata keçirən əməliyyatları dərindən öyrənir. Bizə çoxlu saylı müraciətlər var. Təbii ki, məxficilik nəzərə almaqla biz, eee, yaxın dostlarımızla biz təcrübəni bölüşməyə hazırıq. Nazir müharibənin detalları barədə də danışıb və böyük qələbədə xalqın birliyini nümayiş etdirən konkret faktlara istinad edib. Müdafiə naziri müharibənin ortaya qoyduğu yeni reallıqların və çıxarılan nəticələrin də öyrənildiyini qeyd edib. O, Ali Başkomandan İlham Əliyevin apardığı islahatlar nəticəsində Azərbaycan ordusunun gələcək perspektivləri, strateji və taktiki planları barədə ətraflı danışıb. Buna aid olaraq hörmətli cənab prezidentin Silahlı qüvvələrin ali başkomandanın tapşırıqları var. Bu istiqamətdə də işlər gedir. Eee, bir məsələyə toxunmaq istəyirəm. Dəfələrlə ali başkomandan çıxışlarında qeyd elibdi ki, bizim xaqın torpağında gözümüz yoxdur. Ancaq öz torpaqlarımızı bir qarışın heç kimə verməyəcəyik. Ona görə də tam şəkildə eee bir neçə məsələlər var. O həll olunduqdan sonra mən hesab elirəm ki, Azərbaycan ordusunun əsas vəzifəsi Azərbaycanın ərazi bütövlüyünü qorumaq, Azərbaycanı müdafiə etmək. Azərbaycanın Müdafiə Naziri Zakir Həsənovla geniş müsahibəyə 26 iyun tarixində Riyallı nəfərində saat 11:30-da baxa bilərsiniz.